Bir, iki. İki damcı beste. Sizi tanış edeyim, içtiğim suyla. İçtiğim suyun adı Al Camino'dur. Niye bunu suya ilave ettim? Bakın. Uzun iller onurga problemleriyle, sümük, oynak problemleriyle mənə müraciət edən xəstələr belə bir sual verirlər. Həkim, məndə bu xəstəliyin yaranmasına səbəb nədir? Mən də deyirəm ki, bədənin susuzlaşması, yəni mineral maddələr mübadiləsinin pozulması. Və onlar mənə etiraz edirlər, yox, yox, həkim, mən suyu çox içirəm. Gün ərzində 1 litr, 2 litr, bəlkə 3 litr su içirəm. Necə ola bilər ki, mən bu qədər su içdiyim halda mənim bədənim susuzlaşsın? Hə, bizim içdiyimiz su ölü sayılır. Ölü su o deməkdir ki, onun tərkibində olan bütün minerallar artıq dağılmışdır. Kran suyu içə bilmərik, bilirsiniz ki, natəmizdir. Qaynadılmış su isə ölü sudur. Çünki 100 dərəcə istilikdə suyun tərkibi tamamilə məhv olur. Əlac qalır filtrdən alınan suya. Bəli, filtrdən alınan sular təmizdir. Biz onu qaynatmadan arxayın istifadə edə bilərik. Lakin o da ölü sudur. Çünki təmizləndiyi zaman tərkibində olan bütün lazımlı maddələr dağılır. Və beləliklə biz yenə bizə lazım olmayan suyu istifadə etməli oluruq. Və suyun əsas işi orqanizmi təmizləməkdir. Təmizlənməklə təmizlənir. Amma nəticədə nə baş verir? Bizə lazım olan bütün minerallar sümüklərdən, hücərələrdən yuvulub çıxarılır. Bu da sonradan sümüyün kövrəkləşməsinə, dişlərin tökülməsinə, saçın tökülməsinə, əzələ toxumasının əriməsinə gətirib çıxardır. Və biz də başlayırıq vitaminlər qəbul etməyə, minerallar qəbul etməyə, amma faydası olmaz.